İlkin, Azərbaycan filmlərinin ən bəyəndiyi replik. Atları yəhərləyin. Düz deyirsən Nəbi. Düşmən də olsan düz deyirsən. Kişinin qoluna qandal da gərək, kişi vursun. Haqlısan. Kişinin qoluna qandalı da gərək. Kişi vursun. Fəryadda bir dənə erməni gənc ermənidən soruşur ki, deyir məktəbi qurtardın, deyir yox, əhəng işi qalıb. Məktəbi qurtardın? Yox elə, əhəng işi qalıb. Ən bəyəndiyin replik. Şair Moşu Göyəzənlinin uşaqlarının anası. Şair Moşu Göyəzənlinin uşaqlarının anası. Öz adınız yoxdur? Adsız dərmanda xoruz olur. Bunu sən özündə saxlayırsan? Hə. Camaat şirpələng saxlayır. Bu nə də? Camaat şirpələn saxlayır. Bu nədir? Gətir bunu yesin, yesin, yesin. Ən bəyəndiyin replik. Ögey ana, ata, ata, məni də apar. Mikrorayon serialında Azik deyir ki, niyyətin yaxşıdır, əməlin zəif. Niyyətimiz yaxşıdır. Əməlimiz.